İsmayıllıda şantaj edildiğini bildirən qadın oktyabrın 4-də polisə müraciət edib. Rayon sakini 1959-cu il təvəllüdlü şəxs bildirib ki, sevgi münasibətində olduğu kişi 2017-2022-ci illər ərzində onu dəfələrlə hədələyərək pul alıb. O, həmin şəxsin 5 il ərzində ondan fotolarını yayacağı hədəsi ilə ümumilikdə 2590 manat aldığını bildirib. Hədələrin davam etdiyini deyən qadın həmin şəxsin məsuliyyətə cəlb edilməsini xahiş edib. Müraciətlə bağlı İsmayıllı rayon polis şöbəsində araşdırma aparılır.